Rəqəmsallaşan dünyada kiber cinayətlərin sayı get-gedə artır. Rəsmi dövlət qurumlarının internet informasiya ehtiyatlarının, Akademik Milli Dram Teatrının rəsmi saytının oxşarını yaradan tələduzlar indi də Azərpoçtun adından istifadə etməklə insanların fərdi məlumatlarını ələ keçirməyə cəhd edirlər. Əməkdaşlarımız belə kiber cinayətlərdən qorunmağın üsullarını araşdırıb izləyək. Son zamanlar Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin adından istifadə olunmaqla kiberdələduzluq cəhdləri artıb. Qurumun saytının rənglərindən, logotipindən və dizayn elementlərindən istifadə edən dələduzlar insanların bank kartlarının fərdi məlumatlarını tələb eləyərək hesablarındakı vəsaiti əldə eləməyə çalışırlar. Kompüter qoymuşdum satışa. Mənə yazdılar ki, Azərpoçtdan Azərpoçt vasitəsilə kuryer göndərib bu kompüteri sizdən alacağıq və ödənişi də Azərpoçt vasitəsilə eləyəcəyik. Sözün açığı mən o xidmətin olduğunu bilmirdim Azərpoçtda. Mən elə evin yanındaydım, döndüm evdən kompüteri götürməyə. Birdən ağlıma gəldi ki, Azərpoçtda əlaqə saxlayım. Görün belə bir xidmət həqiqətən varmı? Yaxşı da ki, zəng eləmişəm, dedilər dolandırıcıdırlar bunlar. 7 aya yaxındır ki, fırıldaqçılar məhsullarını onlayn ticarət saytlarında satmağa çalışanları hədəf alırlar. Poçtun rəsmi saytının ünvanına bənzər saxta link göndərməklə insanları təliyə salmağa çalışırlar. Azərpoçt olaraq biz İstər yerlərdə real poçt əməliyyatları zamanı, istərsə də hər hansısa bir onlayn formada vətəndaşların kart məlumatlarını, fərdi məlumatlarını tələb etmirik. Vətəndaşlardan bu kimi hallarla qarşılaşdıqda mütləq Azərpoçta məxsus 169 çağrı mərkəzi və digər rəsmi sosial şəbəkə hesabları vasitəsilə əlaqə saxlayaraq bu məlumatın dəqiqliyindən əmin olmalarını, bizimlə dəqiqləşdirmələrini xahiş edirik. Fırıldaqçılar linkləri əsasən saxta xarici mobil nömrələrdən göndərirlər. Həmin linklərin ünvanları isə Azərbaycana məxsus domenlərdən fərqlənir və sonunda müəyyən rəqəmlər olur. Dələduzlar həm də bir çox qrammatik xətalara yol verirlər. Bu halda vətəndaşlar mütləq bir şəkildə linkə daxil olmazdan əvvəl linkə birinci baxmalılar ki, hansı linkə daxil olurlar, bu rəsmi saytdır yoxsa rəsmi sayt deyil və mütləq bir şəkildə vətəndaşlar bilməlidirlər ki, hər hansısa bir belə deyək, şəxsə pul göndərmək üçün öz kartınızın bütün məlumatlarını ora daxil etmək lazım deyil. 16 rəqəmli kod və yaxud CVV kod, kartın bitmə tarixi kimi məlumatlar ora daxil edilməli deyil. Bundan əvvəl də bir çox qurumun adından dələduzluq məqsədi ilə istifadə olunub. Belə hallardan qorunmağın ən yaxşı yolu isə kiber təhlükələrə qarşı maariflənməkdir. Xanlar Əlizadə, Ceyhun Hüseynli, Etibar Qurbanov, ITV Xəbər.